Reklam edirsən nə isə. Məntiqi başa düşdün, hə? In my old office. Maşını qurtardım yəni uşaqlar. Maşını yığdırdım da, motoruna qədər yuduzdurdum da. Hamısını elədim. Elə düzəltdirmişəm ki, servanta da qoymaq olar. Tamam. Bağla vərəqlərin hamısını. Vərəqlərin hamısını bağla. Sağ ol ay Alfa. Sağ ol ay Alfa. Şəxs əvəzliyi və feilə müdaxilə edən 6 söz hansıdır? 6 yox, 7 söz. Must, can, may, should, will, would, used to. Oh, əjdahasan, nəsən? You are a dragon. Sən əjdahasan. Thank you. Sən də ki, bax, sağ ol, sağ ol. Bax. Mən istəmirəm elə yanaşasan, söz sayasan. Mən istəyirəm ki, sən modullaşdırasan. 4 dənə modal feil, 2 dənə modal söz olan will, would və nə? Used to. Used to. Əslində bunu sayını artırmaq olar. Ana hissə budur. Might da var da. Nə olsun ki, might. O da var. Ha, o da 7. Amma məsələ o deyil. 4 dənə modal feil, will, would, used to. İndi hamısını bir dənə go-la de. I can go. I must go. I will go. I would go. I should go. I used to go. I may go. May go. I may go. Bir də deyək. I can go, I may go, I must go, I should go, I will go, I would go, I used to go. Denə. Deyərsən, denə. I must go. I should go. I. Ola, bunu başdan başla. Kəlmə-i must should'dur da bu. Can, may, must, should. Kəlmə-i must should. Denə. Can, may, must, should. I can go. I may go. I must go. I should go. I will go. I would go. I used to go. I used to. Bir də deyək. I used to özü ifadə Mən də edir. O xoşuma boya gəlir. görə tonuna qoy.